Heç kəsə faydası yoxdursa əgər, nəyinə güvənim mən bu dünyanın? Mənə sağlığımda vermirsə dəyər, nəyinə güvənim mən bu dünyanın? Kimə faydası var onu sevməyin? Neynirəm öləndə qiymət verməyin? Bugün dostun olur sabah düşmənin, nəyinə güvənim mən bu dünyanın? Dünya müvəqqəti, fanidir, fani. Bunu biz yaşayıb gördük həyani, doğumu xəbərsiz, ölümü ani. Nəyinə güvənim mən bu dünyanın? Ən rahat vəziyyəti əbədi deyil. Varsa da izzəti əbədi deyil. Bir şey ki ləzzəti əbədi deyil. Nəyinə güvənim mən bu dünyanın? Kimisi ölüncə sürdü səfasın, öləndə dünyanın çəkdi cəfasın. Mən ki görməmişəm əhdə vəfasın, nəyinə güvənim mən bu dünyanın? Dünya yaranandan belədir sünnət, azında ixlas var, çoxunda minnət. Bir düşün, onunla əksdi cənnət, nəyinə güvənim mən bu dünyanın? Nəfsimin boynunu vurmağım üçün, çarpışdım ayaqda durmağım üçün, özümə imarət qurmağım üçün, nəyinə güvənim mən bu dünyanın? Bir dəqiq işi yox, hamısı təxmini, heç yerdə tapılmır onun zamini, mal mülkə çağırır neçə mömini, nəyinə güvənim mən bu dünyanın? Ona meyl eləyər daima nadan, olub neçə qanlı savaşa meydan, kafirə cənnətdir, müminə zindan, nəyinə güvənim mən bu dünyanın? Allaha həmd olsun kör deyil gözüm, dünyanı yaşayıb görmüşəm özüm, bunun üçün bax belə bitir son sözüm, nəyinə güvənim mən bu dünyanın? Nəyinə güvənim mən bu dünyanın?